Şprislərdən və iynələrdən istifadə etmədən peyvənd olunacaq. Ultrasəsdən istifadə olunaraq peyvənd üsulu yaradılıb. Oxford Universitetinin alimləri iynələrdən istifadə etmədən innovativ yeniliklə peyvəndlərin vurulma sistemini təqdim edir. Peyvəndin tərkibi ultrasəs dalğalarının köməyi ilə xəstənin bədəninə birbaşa dəri vasitəsilə daxil olur. Bu üsul heyvanlar üzərində sınaqdan keçib müsbət nəticə verib. Ultrasəs peyvəndi zamanı bədənə adi vaksinlənmə prosesindən fərqli olaraq az dərman daxil olur. Bu, yan təsirlərin riskini əhəmiyyətli dərəcədə azaldır. Həmçinin tibbi logistikanı asanlaşdırır, peyvənd isə ucuzlaşır. Eyni zamanda testlərin ilkin nəticələrinə əsasən bu cür peyvəndlərin effektivliyi daha yüksək ola bilər. Çünki bu formada peyvənd edilmiş bədənin immun reaksiyası aydın olur. Başqa sözlə, infeksiyaya qarşı qorunma daha uzun müddət davam edir. Əksər peyvəndlər dərmanın dərialtı və ya dəri daxili yeridilməsini tələb edir. Çünki vaksin birbaşa qana daxil olmalıdır. Bütün koronavirus peyvəndlərinin sınaqları zamanı peyvəndin ən çox görülən yan təsirlərindən biri inyeksiya yerində bir neçə gün davam edən şiddətli ağrı idi. Ultrason peyvənd kavitasiya kimi tanınan üsulla isə dərini narahat etmədən eyni effekti əldə etmək mümkün olacaq.